Bugün hapse alınan Axtafa rayon icra hakimiyyətinin başçısı Nizamettin Quliyevin daha bir muavini Lalə Eyyubovanın saxlanılması barədə xəbər vermişdik. Baku Veysin əldə etdiyi məlumata görə icra başçısının həbs olunan humanitar məsələlər üzrə muavini Lalə Eyyubova baş nazirin birinci muavini Yaqub Eyyubovun doğma qardaşı nəvəsidir. Onun hazırda hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən Bakıya gətirildiyi bildirilir. Qeyd edək ki, ötən gün Axtafa rayon icra hakimiyyətinin başçısı Quliyev Nizamettin Məhəmmədoğlu və muavini Tatarov Ramiz Cahangiroğlu saxlanılıb.